Salam Avogadro qanununu, qazların sıxlığı, nisbi sıxlıq, qaz qarışıqlarına aid hesablamalara baxaq. 1-ci sualda iki yolla gedə bilərik. İstəyirik ki 1-ci yolda 0,20-dan 0,25-i toplayıb 0,5 alırıq. Sonra onu çeviririk molekula. 0,5-ə x 1 mola 6,2-nin 10^23 və burdan tapırıq ki 0.1 vurulsun 10 üstü 23 edir. Ya da 0.25-i ayrılıqda çeviririk molekula X 1 mola 6.2 vurulsun 10 üstü 23. Sonra yenə də bunu da 0.25-ə X 1 mola 6.2 vurulsun 10 üstü 23 və tapdıqlarımızı toplayıb yenə də C variantını alacağıq. İkinci suala baxaq. İkinci sualda da ən asan üsulu Bax bu litr veribsə bu litri mola çevirmək lazımdır. Biz də bilirik ki 11.2 litr 0.5 moldur. Bunu bilirik. Və tapdıq ikisinin də mol molun və burada baxırıq ki molekulu soruşmur, oksigen atomunu soruşur. Gəlin ayrı-ayrılıqda tapaq. Arar lığda tapanda 0,5 molda x oksigen atomu var, amma 1 molda nə qədər oksigen atomu var? 2 * 6,2 * 10^23. 0,5-i 2-yə vuranda 1 eləyir. O da eləyir 6,2 * 10^23. Bunu tapdıq. Keçdik SO2-yə.

1.204 vurusunun 10 üstü 10 üstü 24 kimi də yaza bilərik. 3-cü suala baxaq. Normal şəraitdə X2H4 qazının sıxlığı 1.25-ə bərabərdir. Əgər normal şərait deyirsə, mən sıxlığa görə və bilirəm ki, mollar litrim həcmim 22.4-dürsə, onda asanlıqla tapa bilərəm ki, X2H4-ün MR-i nə qədərdir? Yəni ro bərabərdir MR bölünsün VM düsturumuz var və buradan ro 1.25-dir. MR-imiz yoxdur, tapacağıq. VM-imiz də 22.4-dür. Onda MR bərabərdir 28 qram edəcək. Deməli, mənim 2x+4-ün bərabərdir 28-ə. Yəni bunun MR-in açanda 2x+4 eləyir. 2x = 24, x da = 12. Deməli x elementinin nisbi atom kütləsi 12 edəcək D variantı. 4-cü suala baxaq. Normal şəraitdə 3.36 litr helium, 4.48 litr neyondan ibarət qaz qarışığının kütləsi neçə qramdır? və ayrı-ayrılıqda tapmaq lazımdır. 3 tam 1.36 litr x qramdır. Biz də bilirik ki 22.4 litr isə helium neçə qramdır? 4 qramdır. Burdan x-i tapaq. Edir 0.6 qram. Yəni mənim heliumum qramı 0.6-dır. Baxaq görəy neon nə qədərdir? 4 tam 148 litrə x-dır. 22.4-ə isə neon neçə qramdır? 20 qramdır. X-i də tapaq burdan. 4 qram edir. İndi tapdığımız qramları toplayaq. 4 + 0.6 edəcək 4.6 B variantı. 55. Karbon qazından və 0.75 mol N2-dən ibarət qaz qarışığının kütləsi 25 qramdır. Biz burada əgər qaz qarışığının gələcəkdə də keçəcək. Əgər qaz qarışığı deyirsə, qaz qarışığının qramı deyirsə, Onda biz hər bir qazın qramını toplayıb, daha doğrusu tapıb, toplayıb bərabər eləyəcəyik bu olacaq qaz qarışığının qramı. Amma desək ki, qaz qarışığının MR-i onda artıq biz MR orta düsturundan istifadə edəcəyik. Hələ ki burada qaz qarışığının MR-in demir. Ona görə mən bax bu məlum olan qazın qramını tapacam. 0.175 mol x qramdır. 1 mol isə Neçə qramdır N2? 28 qramdır. X-ı tapıram, edir 21. Deməli, 25 qram qaz qarışığının tərkibində 21 qram nədir? N2-dir. Onda 4 qram da karbon qazına aid olacaq. Neçə qram karbon qazı var? Soruşur. Cavab olacaq 4 qram. 6-cı suala baxaq. 10 m3 metanın 2 m3 hidrogendən neçə dəfə ağırdır? Baxaq görək 10 m3 x qramdır. Biz də bilirik ki 22.4 22.4 litr də əslində onu metr kuba çevirəndə onda ə, belə deyək elə ə, metr kubu litrə çevirəndə 1000 vururuq, 1000 vurub belə tapaq. 22.4-ə isə necədir? Metan 16 qramdır. Onda burdan x bərabərdir 160000 böl 22.4. Bunu belə saxlayaq. Sonra 2 m3 2000 litrdir xdır. 22.4 isə 2 qramdır bilirik bunu. x bərabərdir 2000 vur 2 böl 22.4. İndi neçə dəfə ağırdır dedikdə bax bunu 160000 böl 22.4 onu da bölürük, çeviririk, böləndə çeviririk. 22.4 e, 2000 vur 2. 2000 vur 2. Burada bununla bu getdi, bu 3 sıfırla bu 3 sıfır getdi. 160 böl 4. Bu da eliyəcək 40. Deməli cavab olur A variantı. Əgər bu sizə çətin gələrsə Onda 22.4-ün yerinə 1 e, də yaza bilərik. Yəni bu heç bir, çünki 22.4-lər ixtisar gedir deyə, bunun yerinə 22.4-ün yerinə 1 də yazıb tapa bilərik, yəni eyni cavab alınacaq. 7-ci suala baxaq. Normal şəraitdə 5.6 litrinin kütləsi, yazırıq, 5 tam bizə verir. Litrinin kütləsi 11.5 qramdır. Bəs 22.4 litrinin kütləsi nə qədərdir? x x = 11.5 * 22.4 / 5.6. Cavab 46 edir, yəni bu, belə deyək, normal şəraitdə qazın Mr 46 edir. Bizə də deyir ki, hidrogenə görə nisbi sıxlığı. Biz də bilirik ki, d hidrogen bərabərdir Mr / 2. Yəni Mr-imiz 46-dır, onu da 2-yə böləndə edir 23. A variantı. 8-ci suala baxaq. 0.105 mol azot 2240 ml oksigen və 3 tam 165 qram hidrogen xloriddən ibarət qaz qarışığını necə molekul var. Biz ən asan üsul odur ki, atom istəmədiyinə görə bizdən atom istəmir, molekul istəyir və biz ayrı ağırlıqda molu tapıb molları toplayıb sonra molekula çevirə bilərik. Bu daha asan olacaq. Bu 0.5-i saxlayıram. 2 tam bunu çevirəndə 2 tam %24 x moldur. 22 tamda 4 isə 1 moldur. Bu da elə 0 tamda 1 mol. Onda azotum elədi yazan burdan 0 tam %5, oksigenim elədi 0 tamda 1 keçdik. 3 tam %65 x qramdır. x moldur daha düzü. Bizə də verir ki 36 tamda 5 1 moldur. x da bərabərdir 0,1. Deməli H xlorum da 0,1-dir. Bunu toplayanda 0,25-dir. Deməli 0,25-i asanlıqla biz molekula çevirə bilərik. 1 molda 6,2 vurulsu 10^23-dür. Bu da edir 1,505 vurulsu 10^23 E variantı. 9-cu suala baxaq. Sıxlığı metan qazının sıxlığından 4 dəfə çox olan. Biz bilirik ki, qazların sıxlığı bir-birindən nə qədər çoxdursa, elə qazların MR-i də bir-birindən o qədər çoxdur deməkdir. Onda metan qazının sıxlığından, yəni MR-indən 4 dəfə çoxdursa, metan qazının MR-i 16-dır. 4 dəfə çoxdusa edəcək 64. Deməli, həmin qazın hansı qazdırsa onun MR-i 64-dür. Və deyir ki, həmin qazın 0,2 molunun kütləsi nə qədərdir? Mən də bilirəm ki, 1 molunun kütləsi 64-dür. Onda x da bərabərdir edəcək 64-ü 2-yə vurub ona bölmək lazımdır. 12,8 A variantı. 10-cu suala baxaq. Eyni şəraitdə götürülmüş 8 qram H2 və 56 qram N2 qazlarının həcmlərini müqayisə edin. Əgər mən mollarını müqayisə eləyirəm də, elə həcmlərini də müqayisə etmiş kimi oluram. Yəni eyni şeydir. Ona görə molla gedəcəm və həmin şey alınacaq. 8 qram H2 x moldur. 2 qram H2 1 moldur. X = 4 mol. Deməli, hidrogen 4 moldur. 4 mol. Yəni belə deyək, V hidrogen, new hidrogendə yaza bilərik, eyni şeydir. New hidrogen yazaqçı lap düz olsun. Amma V hidrogendə 4 x 22.4-də 4-dür. Eyni şeydir, yəni eyni şey alınacaq. 56 qram N2 x moldur. 28 qram N2 isə 1 moldur. X bərabərdir 2 mol. Onda new N2 bərabərdir 2 mol. İndi yazsaq ki, new H2 = new N2, H2 4'dür, N2 2'dir. Mən bunu 2-yə vurmalıyam ki, bunlar bərabər olsun. Onda bizim cavabımız elə Neonun yerinə V-də yaza bilərir, heç bir fərqi yoxdur. V H2 = 2 V N2 B variantı. 11-ci suala baxaq. Maddənin tərkibində karbon və hidrogen atomlarının saylarının nisbəti Birin 2.5 kimidir. Yəni e, deməli karbon və hidrogen atomlarının birin 2.5-dir. Onda, onda C2H5 e, birləşmə olmadığına görə 2-yə vururuq C4H10 olacaq. Eləcəb E variantıdır. Gəlin sonrasını oxuyaq. Bu maddənin havaya görə nisbi sıxlığının 2 olduğunu bilərək, yəni bunu hesablaq görək, doğrudan da 29-a böləndə, çünki D hava bərabərdir M/29-dur. MR-imiz də nə qədərdir? Doğrudan da bunun MR-i 58-dir və 58-i də 29-a böləndə 2 edir. Yəni ödədi. Cavab E variantı. 12-ci sualda maddənin tərkibində karbon, hidrogen, oksigendə atomların sayı nisbəti karbon 1, hidrogen 3, oksigen 1. Deməli, ola bilər ki, CH3O olsun, amma bu maddənin buxarlarının hidrogenə görə nisbi sıxlığı 31-dir. Yəni D hidrogen bərabərdir 31. Onda belə çıxır ki, belə çıxır ki, M-i E, belə e, düsturu yazsaq D hidrogen bərabərdir Mir böl 2 31-dir. MR-i tapsaq olacaq Mir 62. Deməli bizim e, birləşməmiz 62-dir. MR-i. Baxırıq ki, bunun MR-i belə deyək, bu formulun MR-i olacaq 31. Amma bizdə 62 alındı. Bax, onda 2 dəfə çoxdur. 62 nə olacaq onda? C2H6O2. Cavab B variantı olacaq. 13-cü suala baxaq. Hansı qazların normal şəraitdə sıxlığı eynidir? Əgər M eynidirsə, sıxlıq eynidir. Çünki belə bir qayda var ki, qaz halında olan maddələrin sıxlığı Nə qədər çoxdursa, onda MR də o qədər çoxdur. Əgər sıxlığı nə qədər azdırsa, MR-i də o qədər azdır deməkdir. Burada MR 44-dür. Burada MR 2-ni 12-ə vurduqda 24, üstünə 2 gələndə 26-dır. Burada da 44-dür. Burada isə 30-dur. Deməli, sıxlığı eyni olan, MR-i eyni olanlardır. 1, 3, D variantı. Sonra 14. Hansı qazların normal şəraitdə sıxlığı eynidir? Burda 14 16 30dur. Burda 44dur. Burda da 30dur. Burda isə 26dır. Cavab olacaq 1 3 B variantı. M-ni hesablamaq da yəqin ki bilirsiniz. Məsələn N-u hesablasaq 14 + 16, yəni nisbi atom kütlələrini indeksə vurmaqla və ümumi toplamaqla MR tapmaq olar. Məsələn C2H6 = 2 * 2 + 6 * 1 = burdan 30-u tapa bilərik. 15-ci sual hansı maddənin 1 molunun həzmi normal şəraitdə 22.4 litr tutar? O deməkdir ki, aqreqat halı qaz halındadır. Bu qarışqa turşusudur, mayedir. Bu fenoldur, bərkdir. Bu uçucu mayedir sonra bu da mayedir amma qarışqa aldehidi qaz halındadır. Cavab olacaq E variantı. 16-cı suala baxaq. Hansı qaz havadan ağırdır? Və baxırıq ki, burada havanın MR-in verib və əgər havadan ağırdır deyirsə, onda 29-dan böyük olmalıdır həmin qaz, MR qaz və 29-dan böyük olanda D variantı olacaq. 32 üstə gəl, 2 vur 16 edir 64. 17-ci sualda da havadan yüngüldür deyir. Bu 44-dür, havadan ağırdır. 48 havadan ağırdır. 30 ağırdır, 64 ağırdır. Burada 26, 26 havadan yüngül olacaq E variantı. 18-ci suala baxaq. 0.5 molun kütləsi 3.2 qram olan qazın hidrogenə görə nisbi sıxlığını hesablayın. Və baxırıq ki, əgər 0.5 molu 3.2-dirsə, bəs 1 molü, yəni MR-inə qədər, çünki 1 molunun qramını tapırıqsa, deməli MR-in tapmış oluruq. Burdan tapırıq ki, 64 qramdır. Deməli MR 64 qramdır. Bizdən də soruşur ki, qazın hidrogenə görə nisbi sıxlığı dey, H2 bərabərdir MR bölünsün 2. MR tapmışıq 64 / 2 edəcək 32 A variantı. 19-cu sual. 0,2 molu 11,6dırsa 1 mol tapaq görər neçə qramdır? Yəni biz buradan MR tapmış olacağıq. MR 58 etdi. Deməli bizdən də soruşulur ki, havaya görə nisbi sıxlığı dey, hava bərabərdir. MR bölünsün 29. MR də 58dir. 29-a böləndə 2 edəcək. Cavab B variantı. 20-ci sual. Hidrogenə görə nisbi sıxlığı 14 olan Əgər hidrogenə görə ümumiylə nəyəsə görə nisbi sıxlığını veribsə, həmin hidrogenə görə veribsə 2-yə vururuq. Əgər soruşsa ki, hidrogenə görə nisbi sıxlığı nəcədir? Onda biz 2-yə böləcəyik. Burada artıq belə deyək, düsturdan da görünür ki, D hidrogen, DH2 bərabərdir MR bölünsün 2 DH2-də verib 14 bərabərdir MR bölünsün 2. Bax, baxın, MR bərabərdir 14-ü 2-yə vuranda 28. Deməli, qazın MR-i 28-dir. Bizdən də soruşur ki, 0.5 mol nə isə qramdır. Mən də bilirəm ki, 1 molu 28 qramdır. X da bərabərdir 14 C variantı. 21-ci sual. Normal şəraitdə etilen və dəm qazı qarışığına hansı qazı əlavə etdikdə etilen nədir? Etileni biz bilməliyik, belə deyək. Etilen C2H4-dür. Dəm qazı da CO-dur. Yəni karbon dioksiddir. Və burada hesablayırıq. Etilen M-i C2H4 bərabərdir 2*12+4 edəcək 28. MR karbon 2 oksid, yəni dəm qazı bərabərdir. 12 + 16 edəcək 28. Deməli, bunların sıxlıqları bərabərdir. Və deyir hansı qazı əlavə etdikdə sıxlıq artar? 28-dən böyük MR-li qaz əlavə etməliyik ki, sıxlıq artsın. O da olacaq C2H6 30 qramlıq E variantı. 22-ci sual. Normal şəraitdə Azot və dəm qazı qarışığına azot eynidir, o da 28-dir. 2 * 14 = 28. Dəm qazda bayaq hesabladıq 12 + 16 = 28. Deməli 28 qramlıq, yəni eyni sıxlıqlı qaz qarışığına hansı qaz qaz əlavə etmək lazımdır ki, sıxlığı azalar? Yəni mir 28-dən kiçik olmalıdır. Hansı qazdırsa 28-dən kiçik olmalıdır. O da olacaq NH3 17 qram. 23-cü suala baxaq. Hansı qaz havadan ağırdır? Baxırıq ki, havadan 29-dur hava. 29-dan ağır olan C2H6 olacaq, A variantı. Bu 16-dır. Bu 28-dir. Bu da 28-dir, bu da 26-dır. 24-cü suala baxaq. Hansı qaz havadan yüngüldür? Yəni 29-dan yüngül olmalıdır emir qaz. Yəni aşağı olmalıdır. 28 olmalıdır, 27 və sair. Və baxırıq ki E variantında C2H2 26-dır, qalanları 29-dan böyükdür. Cavab E variantı olacaq. 25-ci sual: X və Y qazlarının hər ikisinin heliuma görə nisbi sıxlığı 11-ə bərabərdir. O deməkdir ki 11 = emir / 4 Yəni M = 44-a. Hər iki qaz bu da 44 qramdır, bu da 44 qramdır. Bu qazların molyar kütlələri arasındakı münasibət bir-birinə bərabər olacaq C variantı. 26-cı sual. X və Y qazlarının maddə miqdarları bərabərdir. Bu qazların normal şəraitdə həcmləri arasında münasibəti göstərin. Əgər maddə miqdarları bərabərdirsə, həcmləri də bərabər olacaq. Yəni Vx = Vy-ə D variantı. 27-ci suala baxaq. Qazlar üçün doğru ifadələri müəyyənləndir. Molekullar arasında cazibə qüvvəsi çox azdır. Düzgündür. Molekulların ölçüləri onların arasındakı məsafədən kiçikdir və arasındakı məsafə ölçülərindən molekulların ölçülərindən böyükdür də deyə bilərik. Molekuldakı atomlar arasında polar kovalent rabitə vardır. Səhvdir. Bu cavab olacaq 1, 2 D variantı. 28-ci sual. Qazlar üçün doğru ifadələri göstərin. Molekulların ölçüləri onların arasındakı məsafədən çox kiçikdir düzgündür. Çünki aralarındakı məsafə böyük olur qazlarda. Məsələn, bunlar mayedirsə, bunlar qaz molekulları olacaq. Fikir verin, e, mayi haldan daha belə deyək, seyrəy yerləşirlər. Verilən həcmi tuturlar. Ona görə molekulların ölçüləri onların arasındakı məsafədən çox-çox kiçikdir. Bax bu ölçü Bu isə arasındakı məsafə əlbəttə ki, kiçikdir, düzgündür. Molekuldakı atomlar arasındakı yalnız polar kovalent rabitə olur. Xeyr, qeyripolar kovalent rabitə də ola bilər. Biz bunu kimyavi rabitədə keçəcəyik ki, kovalent rabitə iki yerə bölünür, polar və qeyripolar. Yəni qasanında olan maddələr həm polar ola bilər, həm də qeyripolar. Bu səhvdir. Molekullar arasında cazibə qüvvəsi çox azdır, e, düzgündür. Cazibə qüvvəsi azdır və verilən həcmi tutur. Bu düzgündür. Cavab olacaq 1, 3 C variantı. 29-cu sualda da yenə eyni şeydir. 22,4 litr oksigen Bu, 32 qram olacaq oksigen, çünki 22,4 litr emirə bərabərdir. Bu da 2 qram olacaq. 32-ni bölürük 2-yə 16 A variantı 16 dəfə ağırdır. 30-cu sual. Normal şəraitdə 22,4 litr hidrogen, 22,4 litr oksigendən ən çox dəfə yüngüldür. Baxırıq ki, 22,4 litr H2 elə 2 qramdır. Amma 22,4 litr O2 isə 32 qramdır. Onda 32-ni bölürük 2-yə, edir 16. 16 dəfə yüngül olacaq D variantı. 31-ci suala baxaq. Propan. Propanın formulu C3H8-dir. Buten C4H8-dir. Hansı həcm nisbətində olduqda onlarda olan hidrogen atomlarının sayı bərabər olar? Və baxırıq ki, burada hidrogen 8-dir, burada da 8-dir. Elə 1:1 nisbətində onların hidrogenlərinin sayı atomlarının sayı bərabər olacaq. 32-ci sualda da metan CH4, propan isə C3H8-dir. Burda yazaq. CH4 C3H8-dir. Və deyir ki, hansı həcm nisbətində olduqda onlarda olan hidrogen atomlarının sayı bərabər olar. Bu 8-dir. Bunu 2 mol etsəm, bu da 8 olacaq. Deməli 2-nin 1-ə nisbətində A variantı. 33-cü suala baxaq. Qazların sıxlıqlarının artma sırasını düzün. Bu olacaq 71 qram 35.5-i iki vururuq. O olacaq 32 qram, bu da 28 qram. Artma sırası ilə deyir, 3-cü, 2-ci və 1-ci. Cavab olacaq 3 2 1 C variantı. 34-cü suala baxaq. Qazların sıxlıqlarının artma sırasını göstərin. Əgər m böyükdürsə, sıxlıq da böyükdür. Bu 28 qram, bu 2 qram, bu isə 32 qram. Onda ən kiçik sıxlıq hidrogendədir, sonra azotdadır, sonra oksigendədədir. Cavab olacaq 213e variantı. 35-ci suala baxaq. Sıxlıqların artma sırasıyla bu 16 qramdır, bu 28 qramdır, bu da 30 qramdır. Yəqin ki, emelləri hesablamaq bilirsiniz. Artma sırasıyla birinci, ikinci, üçüncü olacaq e variantı. 36. Hansı qazlar havadan ağırdır? Yəni 29-dan ağırdır? Bu 29-dan ağırdır. 40 qramdır, bu 30 qramdır, bu isə 26 qramdır. Ağırlar 29-dan 1 və 2 olacaq D variantı. 37-ci suala baxaq. Hansı qazlar havadan yüngüldür? Yəni 29-dan yüngül olacaq. 16 qramdır, 30 qramdır, 26 qramdır. Cavab 1 3 olacaq B variantı. 38-ci suala baxaq. Deyir ki, eyni moldur. Yəni x mol H2, x mol bu da x mol N2, x mol NO. Onda ümumi qramları toplayıb 90-a bərabər eləyəcək. 2x + 28x + deməli 30x = 90. 60x = 90. x də bərabər 1.5. Biz tapdıq ki, bu 1.5-dir. Onda belə çıxır ki, bunu 1.5-ə vururuq. Və Hə, burada soruşur ki, NO-nun kütlə payı, baxırıq ki, burada 1.5 * 30 45 edir və 45-i, yəni NO-nun kütləsini bölürük ümumi kütləyə, vururuq 100-ə. Bununla bu qədər 2-ni eliyəcək 50 faiz. Deməli, 90 qramın içində 45 qram, yəni 50% N0 no var, B variantı. 39-a baxaq. 39-da da eyni mi oldu? Yəni CH4 də x moldu, N2 də x moldu, karbon qazı da x moldu. Bu 16 qramdır. Yəni 16x qramı var. Burada 28x qramı var. Burada da 44x qramı var. Toplasaq 16x + 44x eləyəcək 60 + 28 eləyir 88 bərabərdir 88-ə. 88x bərabərdir 88-ə. x də bərabərdir 1 mola. Deməli bu 16 qramdır, bu 28 qramdır, bu da 44 qramdır. X-a x-i nəzərə alsaq, x də 1-dir. Və karbon qazının kütləsi, kütlə payı 44, karbon qazı 44-ü böl ümumi kütləyə vur 100-ə. Bu da eləyəcək 50 faiz E variantı. 40-cı suala baxaq. Hidrogen və xlor qazlarının hansı həcm nisbətində götürmək lazımdır ki, H2 və Cl2? Onların molekullarının sayı nisbəti 2-ni 7 kimi olsun. Elə belə deyək, molekullar, molekulların sayı nisbəti 2-nin 7-yədirsə, İlə həcm nisbəti də 2-nin 7-yə olacaq. Yəni həcm nisbəti 2 vur 22.4 böl 7 vur 22.4. Hər tərəfi 22.4-ə bölsək 2-nin 7-yə nisbəti edəcək. Yəni mol, həcm və molekul götürürüksə, bunları bir götürə bilərik. Yəni molla etsək, molekulla etmiş kimi oluruq. Yəni bir dənə fərq odur ki, 6 tam bunda 6 tam 102 ^ 20 üstü, yəni ixtisar etdikdə yenə də 1 qalır. Burada 22.4 litrdir. Bu da 1 moldur. Yəni bunlar bir-birinə bərabərdir. 41-də də yenə eyni ilə həcm nisbəti istəyir. Molekul sayı verib 3-ün 2-yə nisbəti, həcmdə 3-ün 2-yə nisbəti olacaq D variantı. 42-ci suala baxaq. Propin C3H 4'dür. İn görürüksə CNH2n-2 -E deməkdir. Yəni ümumi formula kimi üzvi kimiyada keçəcək. Propan, propin, propen ümumiyyətlə pro sözü gördünüzsə bilin ki 3'dür. C3 n-in yerinə 3 qoysaq 6-ya vururuq, 2-yə 2-nin 3-ə vururuq 6 eləyir, çıxırıq 2 4. C3H4 olur. Metan isə CH4'dür, bilirik. Və Burda deyir ki, hansı həcm nisbətində götürmək lazımdır ki, kütlələri bərabər olsun. Mən bilirəm ki, C3H4 40-dır. CH4 e, də burda yazılıb 16-dır. Yəni 40 = 16. 16-nı neçəyə vurmalıyam ki, 40 etsin və yaxud 40-la 16-nın bərabər e, kütlə tapmaq üçün neçəyə vurmaq lazımdır? Mən 40-ı 4-ə vurum, 16-nı da 10-a vursam və burada 4-ü 4-lə 12-yə ixtisar getsə burada 2 qalacaq, burada 5 qalacaq. Deməli elə 2-nin 5-ə nisbəti götürmək olar. Yəni bunu 2 mol götürsək, bunu 5 mol götürsək, bu da 80 qram edəcək, bu da 80 qram edəcək. 2-nin 5-ə olacaq. Bax, E variantı. 43-də də hidrogen və azot qazlarının hansı həcm nisbətində götürmək lazımdır? Kütlələri bərabər olsun. Hidrogen 2-dir. Azotda 28-dir, N2. Yəni 2 = 28. Əlbəttə ki, bunu 14-ə vurmalıyam ki, 28 eləsin. Yəni 14-ün 1-ə nisbəti olmalıdır. E, cavab olacaq e, D variantı. Burda 44-cü sualda normal şəraitdə sıxlığı rho olan qazın bir molekulunun kütləsi neçə qramdır? Mən bilirəm ki, M1 M1 NA-dır ina qədər molekul tutur. Mənnin də soruşduğu 1 molekul. Bəs 1 molekul ina qədər molekul var, 6.2 vuruşunuz 23 qədər. Bir də var 1 molekul. Neçə qramdır? X qramdır. Yaxşı, mən bəs bu emiri hardan? Bu x tapmalıyam mən. Bəs mən bu emiri hardan tapmalıyam? Keçən dəfədə demişdim ki, ro bərabərdir emir bölünsün VM düsturudur. Baxırıq ki, normal şəraitdə ro'muz var. VM-imiz 22.4-dür. MR-də tapmalıyıq. MR bərabərdir 22.4 ro. Onda mən MR-in yerinə 22.4 ro yaza bilərəm. Onda x-i tapmaq üçün 22.4 ro böl NA olacaq. Yəni cavab D variantı. 45-ci suala baxaq. Normal şəraitdə qazların sıxlığının onların molar kütləsindən asılılığı. Molar kütlə nə qədər əmir, nə qədər böyük olarsa, sıxlıq da o qədər böyük olacaq. Yəni artdıqca artacaq. 46-cı suala baxaq. Sabit həcmdə qazların sıxlığının onların kütləsindən asılıq qrafikini göstərin. Burda da elə ro bərabərdir m bölünsün v düsturundan hesablamaq olar. V sabittirsə, onda ro ilə m bir-birindən düz mütənasibdir. Cavab olacaq b variantı. Əgər qaz deyirsə, maye deyirsə, bərk deyirsə onda sabit götürəcəyik biz. Bax belə. Yəni ki bu qrafiki götürəcək. 47-ci sual propanın propan C3H8-dir. Sıxlığı metanın sıxlığından, yəni CH4-dən neçə dəfə böyükdür? C3H8-i hesablasaq 3*12 + 8*1 44 edir. Yəni propanın sıxlığı 44-dür. Daha doğrusu MR-i 44-dür. MR-in dəfəsini tapsaq, böyük neçə dəfə böyük olduğunu. Elə sıxlığın dəfəsini tapmış kimi olarıq. CH4 e, də burada verib 16, yəni 44 böl 16 taparıq ki, neçə dəfə böyükdür. Bu da edir 2.75 A variantı. 48-ci sualda da baxaq. H2-nin e, deməli MR-i 2-dir. Burada 1 yazıb H2 yazsaydılar daha yaxşı olardı, çünki uşaqlar çaşırlarlar belə. Yəni ki, diqqətli olun, çaşmayın. 44 böl 2 edəcək 22 B variantı. 9-cu sualda da eyni şəraitə bərabər həzmə malik 1 və 2-ci qablarda olan qazların kütlələri bərabərdir. Kütlə bərabərdir. Onda belə baxaq ki, həcm eyni şəraitə bərabər həzmə malik. Həcmləri də bərabərdir. Deməli neçə həcmi var bunun? 1.5 3 moldur. Yəni bu da onda 3 moldur. Baxaq görək 3 mol 3 mol CH4 neçə qramdır? 48 qramdır. İndi baxaq görək, bəs 1.5 C2H6 neçə qramdır? 1.5 * 30 = 45 edir. Onda belə çıxır ki, bu da 48 qramdır. Bu da 48 qramdır. Çünki deyir ki, qazların kütlələri bərabərdir. Onda mən 48-dən 45 çıxsam, hansı ki, bax bunu çıxsan Bax bu qazı çıxsam, qalır yerdə nə? O biri qaz, yəni x. E, x da qalır 3 qram. Onda 1 tam onda 5-i 3 qramdır da. Baxaq görək bəs 1 mol neçə qramdır? X = 2 qram. Yəni bu da hidrogendir. E, x qazının molar kütləsi 2 qram C variantı. 50-ci sual. Burada H2 verib 2 tam 100-də 24 litr H2. İ, sonra 28 2.8 qram eyni ikidən ibarət qaz qarşısındakı hidrogenin həcm payını hesablayın. Həcm payıdırsa, bunu mən elə mola çevirsəm daha yaxşıdır. Çünki mol ilə həcm payını tapmaq çox asan olur. Bu 0.1 moldur. Bu da 28 2.8 x-dirsə 28 1 moldur. X = 0.1 moldur. 0.1 molda budur. Onda elə 9 has impayisdir. Hidrogen 0.1 böl ümumi həcmə, yəni ümumi molə vur 100%. -a. Bu da 50% edəcək D variantı. 51-ci suala baxaq. 4 qram CH4 və 17 qram NH3-dən ibarət qaz qarışığının tərkibini həcm faizi ifadə edin. Və baxırıq ki, həcm payı deyirsə, mütləq mütləq molə çevirməli, ya da litrə. Ən yaxşı, ən asan moldur. 4 qram x moldur, 16 qram isə 1 moldur. X da bərabər 0.25 mol. Bunu tapdıq, keçdik NH3-a. 17 qram x moldur, elə 17 qramda 1 moldur. X bərabərdir 1 mol. Ümumi molumuz isə 1.25 moldur bunu bildik. İndi tərkibində gəlin CH4-ün həcm payını tapaq. CH4 bərabərdir. CH4-ün molu nə qədərdir? 0.25 / 1.25 * 100. Bu 20 faiz edəcək CH4. Onda bizim NH3-ümüz də belə 100-dən 20-ni çıxıb 80 tapa bilərik. Amma belə də edə bilərik. 1 / 1.25 * 100. Bu da eləyəcək 80 faiz. Cavab E variantıdır. 52-ci suala baxaq. 3 qram H2 və 22 qram karbon qazından ibarət 3 qramı çevirək mola, çünki həzm faizini istəyir X. 2 qram isə 1 mol X bərabərdir. 1.5 mol H2-dir. 22 qram X moldur. 44 isə 1 moldur. X bərabərdir 0.5 mol. Ümumilikdə 2 mol edir qaz qarışığı. Ameqa hidrogen bərabərdir hidrogenin molu nə qədərdir? 1.5 böl 2 vur 100. Bu eləcə 75%. Ameqa karbon qazı da bərabərdir 0.5 böl 2 vur 100. Bu da eləcə 25%. Faiz. Cavab olacaq D variantı. 53-cü suala baxaq. Burada da kütlə faizini istəyir artıq. Kütlə payında isə avtomatik olaraq kütləyə çevirməliyik. Yoxsa səhv alınacaq cavab. 5,6 litr x qramdır. 22,4 litr 16 qramdır. Çünki CH4-ün M-i neçədir? 16-dır. Onda x bərabərdir 4 qram. Deməli CH4 4 qramdır. Yazaq bura 4 qram. 11.2 litr x qramdır, 22.4 litr isə 32 qramdır. Və baxırıq ki, burada edir 16 qram. Bu da 16 qram oksigen. Ümumilikdə 20 qramdır. 20 qram qaz qarışığımız var və Ameqa CH4 bərabərdir CH4-ün qramı 4 böl 20 vur 100, Omeqa oksigendə bərabərdir 16 böl 20 vur 100. Bu 20 faiz edəcək, bu da 80 faiz edəcək. Cavab olacaq A variantı. 54-cü suala baxaq. Tərkibində eyni mol miqdarda metan, eyni mol miqdardır oksigen və kükür dioksid SO2 qaz qarışığının kütləsi 16x + 32x + 64x = 224 112x = 224 x = 2 mol. Onda bu 2 * 16, bu 2 * 32 qram, bu da 2 * 64 qramdır. Bizdən qarışığın həcmi neçə litrdir soruşur. Bu et bu qramlara ehtiyac yoxdur. Qarışığın həcmi 6 moldur. 6 mol X litrdir. 1 mol isə 22.4. Bu da edəcəy 134.4 A variantı. 55-ci suala baxaq. Tərkibində eyni mol miqdarda asetilen, yəni C2H2 eyni mol miqdardır. Metan CH4 və etilen C2H4. Yəni x nədir? 3-ü də. Burada emillərin hesablamağa ehtiyac yoxdur, verib 26x, bu olacaq 16x, bu da 28x. Toplasaq 26x + 16x + 28x = 210. -a. Yəni ümumi kütlə 210 verib. Hesablayırıq ki, 70x = 210-a, x də bərabərdir 3-ə tapırıq ki molumuz 3 moldur. Deməli bu da 3 moldur, bu da 3 moldur, bu da 3 moldur. Ümumi molumuz 9-a bərabərdir. 9 * 22.4 tapa bilərik ki ümumi həcm neçə litrə bərabərdir. Bu da edir 201.6 litr B variantı. 56-cı sual bərabər həcmdə götürülmüş azot bərabər həcmdə götürülüb oksigen Bu da eyni həcmdə götürülüb. Eyni həcm, eyni mol deməkdir. İbarət qaz qarışığının hidrogenə görə nisbi sıxlığını hesabla. Yəni biz əvvəlcə bu qaz qarışığının qaz qarışığının hidrogenə görə nisbi sıxlığını hesablamaq istəyiriksə, onda mütləq bu qaz qarışığının MR-in tapmaq lazımdır, M ortasının. Biz də bilirik ki, M orta bərabərdir. Əgər bərabər həcm deyirsə, elə molla da gedə bilərik. N1 m1 + n2 m2 / n1 + n2. Yəni n1imiz nədir? x. 28x + 32x / bu da xdır, bu da xdır. x + x = 60x / 2x. Bu da edir 30. Deməli, m ortamız 30dur. Onda d h2 = morta böl 2, yəni 30 böl 2 edəcək 15. E variantı. 57-də də yenə eyni ilə bərabər həcmdə götürülmüş azot və karbon qazı. Bunların e heliuma görə nisbi sıxlığı əvvəlcə mortanı tapmalıyıq, çünki nisbi sıxlıq deyiriksə, mir olmalıdır. Yəni ümumi qazın kütləsini biz heç vaxt heliuma bölə bilmərik burdan hesablaq 28x + 44x / x + x = Hesablayırıq ki 36 edir. Onda D helium. Helium bərabərdir m orta böl 4, çünki helium 4 qramdır. 36 / 4 = 9 B variantı. 58-ci sualda da rho = 2.5 onda VM də bərabərdir 22.4 burdan MR-i tapa bilərik. Nəyə bərabərdir? Ro bərabərdir MR bölünsün VM. Ro 3.5-dir, MR yoxdur, VM də 22.4-dür. MR də bərabərdir 56. Bunu tapdıq. İndi bu MR-dir, qazın MR-idir. Normal şəraitdə deyir ki, 1 ton 1000-də 505 vur 10 ü 23 E, sayda molekulların kütləsi nə qədərdir? Xdır. Mən də bilirəm ki 6 tam %2 vurusunun 10 üstü 23 sayda molekul 56 qramdır. Çünki M e, = Na-ya bərabərdir. Na da 6 tam %2 vurusunun 10 üstü 23-dür. Bunlar gedir. X = 56 * 1 tam 1000-də 505 / 6 tam %2. Hesablayırıq ki, cavab 14 edir D variantı. 59-da da yenə də 2.5-dirsə, emir edəcək 56 56 qram, bilirəm ki, 0.2 vur 10^23-dür. Bəs 14 qram nə qədərdir? X, x = 1.505 vur 10^23 D variantı. 60-cı suala baxaq. Hansı qaz havadan ağırdır? Yəni 29-dan çoxdur. Etin C2H2-dir. Bunun nemeri eləyir 26. Etan C2H6-dır. Bunun nemeri 30 edir. Eten də C2H4-dür. Bunun nemeri 28 edir. Yəni çox olan 30-dur. Yəni ikinci D variantı. 61-ci suala baxaq. Hansı qaz havadan yüngüldür? Bu olacaq C2H2 etin 26 qramı yüngüldür. 1-ci yüngüldür. Etan C2H6-dır, 30-dur, ağırdır. Eten C2H4-dür. Bu da 28 qramdır. Bu da yüngüldür. Cavab 1 3 C variantı. 62-ci suala baxaq. Hər üç qaba dəm qazı əlavə etsək, hansı qablarda alınan qaz qarışığının orta molekulyar kütləsi dəm qazının molekulyar kütləsinə bərabər olar? Yəni bu deməkdir ki, Əlavə etdiyim dəm qazı neçə qramdursa, 12 üstdə 16, yəni MR-i nə qədərdirsə, yəni 28-dir. Həmin qabda olan, qabın da MR-i 28 olmalıdır. Bu N2-dir. Bu 32-dir, olmayacaq. Bu da 16-dır, olmayacaq. Cavab olacaq yalnız 1 C variantı. 63-cü suala baxaq. Sıxlığı metanın sıxlığından 2 dəfə çox olan Deməli metanın kütləsi nə qədərdir? MR-i daha doğrusu. 16-dır. Deməli 16-dan da 2 dəfə çoxdur. Çünki sıxlığı çoxdursa MR-i də çoxdur. 2 dəfə çox olan 32-dir. Yəni qazın hansısa qazın x qazıdır. MR-i 32-dir. Və deyir ki, həmin qazın 9.6 qramı, 9.6 qramı neçə litrdir? x litr. Mən də bilirəm ki, MR-i 22.4 litrdir. Onda buradan tapa bilərəm ki, x nəyə bərabərdir? 9.6 * 22.4 / 32. Bunla bu qədər ixtisar 0.3 qalır. Cavab deyir 6.72 E variantı. 64-cü sualda da sıxlığı metanın sıxlığından 2 dəfə çox olan qazın onda MR-i də 2 dəfə çoxdur. 16 * 2 = 32. M-i 32-dir. 6.4 x litrdir. Mən də bilirəm ki, 32 22.4-dür. Bununla bu gedir. Burada qalır 0.2. X də bərabər 4.48 litr B variantı. 65-ə baxırıq. Qazın sıxılma prosesi üçün hansı ifadə doğru deyil? Fikir verin, sıxılır. Sıxılma prosesində nə baş verir? Həcm azalır. Həcm azalır. Hələ variantlara baxmırıq. Onda təzyiq artır. Və e, baxırıq ki, burada yazılıb ki, sıxlıq azalır. E, sıxlıq e, artır. Sıxlıq da artır. Əgər təzyiq artırsa, sıxlıq da artır. Çünki fikir verin, qazların sıxlığı bir-birinə yaxınlaşması artacaq. Sıxlıq artır bu səhvdir. Kütlə azalır, kütlə dəyişmir. Elə burada 44 qramdırsa, məsələn, Məsələn 44 qram MR-dir, tutaq ki 2 moldsa, 88 qramdsa, sıxılır yenə də 88 olur. Burada da yenə 88 olur. Səhvdir. Mol miqdarı dəyişmir, düzgündür. Əgər 2 moldsa, bu da 2 moldu, bu da 2 moldu. Deməli, doğru deyil, deyil, 1 2 olacaq B variantı. 66. Qazın sıxılma prosesi üçün hansı ifadə doğrudur? Sıxlıq artır, baxırıq ki, doğrudan da sıxlıq artır. Kütlə dəyişmir. Yəni burada 88 məsələn 88dirsə, burada da 88dir, burada da 88dir. Səftdir. Mol miqdarı azalır, səftdir. 2 moldursa, bu da 2 moldur. Bu da 2 moldur. Çünki porşenin ağzını açmırıq. Sadəcə sıxırıq. Yəni içində qalan içində qalır. Hansı ifadə doğrudur? Yalnız 1 E variantı. 67-ci suala baxaq. Deyir ki, normal şəraitdə sıxlığı A N-i müəyyən edin. İndi baxırıq. Normal şərait üçün bizim düsturumuz var idi. Ro bərabərdir MR bölünsün VM. Ro mus A-dı buradan yazaq. MR-imiz bax bunu hesablayırıq. Bunu hesablayanda bu 12 N-dir, üstəgəl hidrogen də 1-dir deyə 2N üstəgəl 2-dir. Onda MR-i 14N üstəgəl 2 olur. Yazıram bura 14N üstəgəl 2. Vsi də, yəni e, nədir? 22,4 litrdir. Vm-i, -e yəni mollyar həcmi. Onda 22,4a bərabərdir 14n + 2. Və burada hər tərəfi hər tərəfi 2-yə n-i tapmağı deyir bizə. Ona görə belə edək. 14n bərabərdir 22,4a - 2 olacaq və burada da hər tərəfi 2-yə ixtisar etsək 7n = 11.2a - 1 olacaq. n də buradan tapsaq 11.2a - 1 / 7. Cavab olacaq 11.2a - 1 / 7 e variantı. 68-ci sualda da yenə eyni ilə ə, amma burada mr 12n^2 = 14n edəcək. R bərabərdir m/Vm-dir. Romuz A-dır, MR-imiz 14N-dir, VM-imizdə 22.4-dür. 14N = 22.4A 7N = 11.2A N də bərabərdir 11.2A / 7. Cavab olacaq C variantı. 69-cu sualda baxaq. Qapalı qabda M qram helium qazı var və baxırıq ki, qabda m qramdır və m qramda hidrogen qazı əlavə edirik. Burada heç bir reaksiya baş verməyəcək. Sadəcə kütlə dəyişəcək. Bizə demişdik ki, qazlarda ə, sıxlığın kütlədən aslılığı düzmütənasibdir. Ona görə əvvəl m idi, sonra 2m oldu. Yəni 2 dəfə artır A variantı. 70-də də qapalı qabda m qram azot qazı var idi. m qram N2 var. Ən temperatur və həcmdə qabdadakı qazın yarısı çıxarlarsa, onda yarısı çıxarlarsa M idi olur 0.5 M, yəni 2 dəfə azalır. Cavab olacaq A variantı. 71-ci suala baxaq. Sabit həcmli qabda müəyyən miqdar qaz var. Qrafiklərdəki birinci və ikinci halların alınması üçün nə etmək lazımdır? Əgər biz belə deyək, sıxlığın dəyişməsini istəmiriksə, Və təzyiqin dəyişməsini istəyiriksə, onda mütləq mütləq qabı qızdırmalıyıq. Yəni qızdırmalıyıq ki, molekullar hərəkətə gəlsin, toqquşması artsın, təzyiq də artsın, amma ki, sıxlıq artmasın. Sıxlıq dəyişməsin. Niyə görə sıxlığın dəyişməsinin qaz halında olan maddələrdə sıxlığın dəyişməsinin səbəbi nədir? Ronun dəyişməsinin səbəbi kütlədir. Yəni kütlə mən qaz əlavə etmirəm ki, qaz əlavə etsəm sıxlıq artar da. Qaz əlavə etmədiyimə görə, qızdırdığıma görə ancaq nə artır? Baxın, təzyiq artır. Məsələn, birdən gəlib 5-ə tutaq ki. Amma sıxlıq dəyişmir. Sonra elə bir hal baş verir ki, həm sıxlıq dəyişir, həm də ki, təzyiq dəyişir. Bu hansı hal olacaq? Əlbəttə ki, qaz əlavə edəndə. Qaz əlavə edirik rho bərabərdir m bölünsün v düsturundan da görürsüz ki rho artanda m artırsa rho da artır. Onda belə çıxır ki mən qaz əlavə etmişəm, mənim sıxlığım artıb, həm də sıxlıq artanda təzyiq də artır. Deməli belə çıxır ki biz sıxlığı artırmadan təzyiqi artıra bilərik qızdırmaqla. Amma sıxlıq artanda mütləq və mütləq təzyiq artmalıdır. Cavab olacaq b variantı. 72-ci sualda da hansı halda eyni şəraitdə verilmiş qazların sıxlığı müxtəlifdir? Yəni o deməkdir ki, M ərləri müxtəlifdir. Burada N2 28-dir, C2H4 də 28-dir. Bu 28-dir, bu da 28-dir. Bu 30-dur, bu 28-dir. Cavab olacaq D variantı. Bu 44-dür, bu da 44-dür, bu 30-dur, bu da 30-dur. 73-də yenə eyni sualdır. Qazların sıxlığı eynidir. O deməkdir ki, MR-ləri eynidir. Özünüz taparsınız. 74-də də eyni şəraitdə sıxlıqları alkanların homolog sırasının 2-ci nümayəndəsinin sıxlığından böyük, 3-cü nümayəndəsinin sıxlığından isə kiçik olan qazları göstərin. O deməkdir ki, biz alkanların homolog sırasını bilməliyik. Yəni bilməsək də mən sizə buradan deyə bilərəm ki, alkanların ümumi formulu CnH2n+2-dir və n 1-dən başlayır alkanlarda. İndi deyir ki, alkanların homolog sırasının ikinci nümayəndəsi, yəni n2-dir. C2H6. C2H6-nın nümayəndəsinin sıxlığından böyükdür, yəni 30-dan böyükdür. Bunu bildik. Və üçüncü nümayəndəsidir C3H8-dir. C3H8-də 44-dür. 44-dən də, -də, 44 44 də kiçikdir deyir. Bu hansı ola bilər? Yəni 30 ilə 44-ün arasında olmalıdır. Yəni 30-dan aşağı da ola bilməz. 44-dən yuxarı da ola bilməz. 30-dan aşağı N2-dir, 28-dir. Sonra D o da 30-dan aşağı, bu da getdi. Baxırıq ki, bu 32-dir, bu da 44-dür. Biz nə demişdik? Demişdik ki, 30-dan böyük 32 və 44-dən kiçik, amma bu 44-dür, bu da deyil. Burada 30-dan yuxarı olacaq, 32 və flor isə 44-dən aşağıda 38-dir. Cavab olacaq D variant. Yəni. 75-ci sualda da eyni şəkildə sıxlıqları alkinlərin homolog sırasının birinci nümayəndəsi alkin CnH2-2-dir. Yəni homolog sırası 2-dən n2-dən başlayır. C2H2 26-dır. C3H4 də 40-dır. Deməli 26 ilə 40 arası olmalıdır. E, yəni 26-dan aşağı da olmayacaq, 40-dan da yuxarı olmayacaq. Bax bu getdi, bu da getdi. E, sonra CH4 də olmayacaq. Burda bu da olmayacaq. Cavab D variantı. Bu 28-dir. E, bu da 32-dir. Fikir verim, bu arayə uyğun gəlir. 76 Müəyyən temperaturda sabit həcmli qap-halı qabda 1 mol, fikirlərin qabda 1 mol C2H6 var. Onda mən yaza bilərəm ki, burdan m C2H6 yaza bilərəm. 1 moldursa, m C2H6 nə qədərdir? 30-dur. Bunu bildik. İndi keçdik ikinci qaba. İkinci qabda deyir ki, daha doğrusu bu bu, bu qapalı qabda C2H C2H6-dır. İndi H2 əlavə ediriksə, artıq bu birinci qab olur. Və 1 mol H2 əlavə edirik. 1 molda C2H6-mız var axı. Onda gəlin birinci mola, daha doğrusu birinci qaba uyğun molumuzu tapaq. M ortamımızı tapaq. Yəni m orta birinci qaba yuğun nə qədərdirsə onu hesablayaq. M orta birinci bərabərdir 1 * 2 + 1 * 30 / 1 + 1. 32 / 2. Eləyəcək 16. Deməli bu 16-dır. Bu 30 idi. M birinci qab oldu 16. İndi keçdik ikinci qabımıza. İkinci qabımızda iki, ikinci dəfə isə 1 mol CH4 də əlavə edir. Deməli 1 mol H2-imiz var idi, 1 mol C2H6 var idi. İndi də 1 mol CH4 əlavə etdilər. Onda M orta ikincini tapaq. 1 * 2 + 1 * 30 + 1 * 16 / 1 + 1 + 1 = 32 32-nin üstünə də 16 gələndə 48 böl 3 edir 16. Deməli M ikinci qab da 16-dır. Onda belə çıxır ki, birinci qab ilə ikinci qab bir-birinə bərabərdir. Amma M C2H6-dan böyükdür. Onda cavab olacaq E variantı. 77-də də baxırıq ki, mCH4 əvvəlcədən yazırıq bura 16-dır. Çünki 1 moldur. Sonra buna əlavə olunub H2. Onda birinci qabı tapa bilərik M ortasının. 1 * 16 + 1 * 2 / 1 + 1. Bu edir 18 / 2 = 9 qram. Deməli tapdım ki, birinci qab 9. İndi gəlin ikinci qaba baxaq.

Bira çıxırşı bax bu qaz əvvəlki bu qaz ilə ikinci qab bir-birinə bərabərdir. Yəni mCH4 = m ikinci qab. Və bunlar da böyükdür m birinci qabdan. Və baxırıq şələ bir cavab var mCH4 = cavab olacaq E variantı. 78-də də baxırıq. Əvvəlcə bunu verib, yazıram M C2H6 = 30. Yəni 1 mol veribdi, aha. Məsələn 2 mol versəydi, olacaq da 60. M birinci qab görə nə əlavə etdilər? Bunu əlavə etdilər. 1 mol * 30 / 1 mol * 2 / 1 = 16. Deməli, ikinci birinci qabın 16-dır. İndi i̇kinci, ikinci qaba keçək. İkinci qabda həm budur, həm budur, həm də 3 mol CH4, 3 mol əlavə ediblər. Ha, hə? buna diqqətli olun. 1 * 30 + 1 * 2 + 3 * 16 / 1 + 1 + 3. Hesabladıqça 16 etdi. Deməli, MC2H6 böyükdür hamsından. Amma M1 birinci qab bərabərdir M ikinci qaba ə cavab olacaq B variantı. 79-da da karbon qazı və O2-dir. Və əgər 1 mol bir karbon atomuna 5 oksigen atomu düşürsə, burada 1 dənətsə, bu 2 dənədir. Mən bunu 1.5-ə vursam, oksigen atomu 3 edəcək. Burada da 2 dənə, ümumən 5 dənə. Doğrudan da 1 karbona 5 oksigen atomu düşür. Bunu bildik. İndi bu 1 mol oldu. Bu 1 mol oldu. Onda mən hesablaya bilərəm ki, bu qaz qarışığının MR-i nəyə bərabər? Çünki əgər nisbi sıxlıq deyilsə, biz mütləq MR tapmalıyıq. Ya qazın MR-in ya da e, M yəni, orta, yəni ümumi qaz qarışığının orta molar molar kütləsini tapmalıyıq. İndi baxırıq. 44 * 1 + 1.5 * 32 böl 1 üstəgəl 1.5 bərabərdir. 44 üstəgəl 48 böl 2.5 92 böl 2.5 36.8 edir. 36.8 nədir? M ortamız. Onda D helium bərabərdir M orta böl 4. 36.8 böl 4 edəcək 9.2 A variantı. 80-ci suala baxaq. Mis nitrat turşularla reaksiyaə girir, X qaz ayrılır və burada da natrium peroksid karbon qazı ilə reaksiyaə girib Y ayrılır. Və baxırıq ki, 1 mol X, 1 mol Y qaz qarışığının orta molar kütləsini hesablayın. Biz bunu bilməliyik, əlbəttə ki, keçməmişik. Deyə bilərəm ki, burada alınır NO2 qatı ilə, burada da alınır O2 və 1 mol NO2 + 1 mol O2 böl m ortasını tapmaq istəyiriksə böl 1 + 1. Yəni 1 vur 46 + 1 vur 32 / 2. E, 78 / 2 edəcək 39. Bu da olur qaz qarışığının orta mollyar kütləsi A variantı. 81-ə baxırıq. Burada C2H2, C2H4 və C2H6-dır. Və qarışığın tam yanma məhsulu. Biz bilirik ki, fərqi yoxdur. Bu qaz olsun, bu qaz olsun və yaxud bu qaz olsun. Hamısı yandığıda karbon qazı və su alınır. Və nə qədər karbon qazı alınırsa, əmsal nə qədərsə, o qədər də bunların tərkibində karbon var deməkdir. Mən də bilirəm ki 12 mol, bax burada yazılıb ki 12 mol karbon qazu ayrılıb. Deməli, bunların da ümumi lidə tərkibində 12 mol karbon qazu var. Amma bilmirik ha, məsələn buna 3 mol düşürsə 3 kim 6 eləyir. Buna məsələn opsi 12 eləməliydi. Buna 2 düşürsə 4 eləyir 6 6-nın üstünə 4 gələndə 10. Buna da 1 mol düşür oldu 12. Amma bilmirik ha nə qədər moldur. Yəni bunu mən özüm misal olaraq göstərdim ki, ümummilikdə 12 mol etməlidir. Və e, amma amma mən buradan kütləsini tapa bilərəm. 12 mol, 12 molu vururam 12-yə, tapıram ki, 144 qram karbon var ümummilikdə. Bax bunun kütləsində bunların ümumi tütləsində ümumi ə, qaz qarışığında 144 qram karbon var. Onda 174-dən 144 çıxanda ə, və çıxırıq, baxırıq ki, 30 qram H var. Yəni hidrogen atomu var. Yəni burada baxırıq ki, 12 NA karbon var. Burada da 30 NA hidrogen var və ümmlilikdə 42 NA atom olur. Ümumi atomların sayını istəyir. 42 NA C variantı. 82-ci suala baxaq. Burada fikir verin. Deyir ki, metanın həcm payından asıllığı və bu qarışığın hidrogenə görə sıxlığı. Əgər metanın həcm payından asıllığını deyirsə, onda və faizi fikir verin, verir ki 100. Deməli 100 verirsə, onda metanın həcm payı avtomatik olaraq 100%-dir. Yəni bunu mən C H6-ya görə götürmürəm. Və metan 16 olduğuna görə 16-nı da 2-yə böləndə 8 edir və deməli 100%-in 8-dən asılılığı olacaq. O da cavab, baxın, olacaq B variantı. 83-cü suala baxaq. Hansı qazların normal şəraitdə sıxlıqları eynidir? <coughs> və buradan normal şəraitdə sıxlıqları eynidirsə emirləri də eynidir. Bu 28 olacaq, bu 30 olacaq, bu da 30 olacaq, bu da 26 olacaq. Cavab 2 və 3. 84-də də normal şəraitdə sıxlıqları eynidir. Bu 44-dür. Bu 58-dir. Bu 44-dür. Bu da 42-dir. Cavab olacaq 1 və 3. 85-ci sualda hansı qazlardan sıxlığı havanın sıxlığına bərabərlə qarışıq hazırlamaq olar və elə qarışıq götürməli ki, 29 bunların arasında olsun. Burada baxırıq ki, bu 32-dir, bu da 44-dür. 29 bunların arasında deyil. Deməli bu deyil. Bu 32-dir, bu 17-dir. Burada 17 ilə 32-nin arasında 29 var. Bu ola bilər. Bu 44-dür bu 32-dir, bu olmayacaq. E, 16-dır, 32-dir, bunun arasında olacaq. 32-dir, 30-du bunun arasında yoxdur, olmayacaq. Cavab olacaq 2 və 4. 86-ya baxaq. Burada əsasən D heliuma görə işləyəcək. D helium bərabərdir M orta bölünsün 4-dür. 10 bərabərdir M orta bölünsün 4. M orta da bərabərdir 40. Deməli mənim bir qazım 32-dir, bir qazım da 44-dür. Yəni belə yazsaq 32 44. Və bunların arasındadır. Bu 4dür 30 bundan da 32-dən 40-dan bu 8-dir. Və ixtisar etsək 1-in 2-yə nisbəti olacaq. Yəni bu olur O2, bu da olur karbon qazı. Yəni oksigen 1-in nisbəti, 1-in karbon qazı 2-nin nisbəti. Yəni 1-in 2-yə nisbəti. Karbon qazı Oksigendən 2 dəfə artıq olacaq. Gəlin birinci nöyətə baxaq. Karbon qazı 100-dür, oksigen 50-dir. Doğrudan da 2-nin 1-ə nisbətidir. Karbon qazı 2 dəfə çoxdur oksigendən. Birinci uyğundur. İkinciyə baxaq. Karbon qazı oksigendən 3 dəfə azdır. Bu uyğun deyil. Üçcüyə baxırıq. Karbon qazı doğrudan da oksigendən 2 dəfə ağırdır. Bu uyğundur. Sonra 4-cü uyğun deyil. Oksigen 3 dəfə çoxdur karbon qazından. Bir də 5-ci uyğundur. Baxın 150-nin 300-ə cavab 135 olacaq. 87-ci suala baxaq. Burda da yenə eyni ilə DHelyum bərabərdir m orta böl 4-dür. Və DHelyum 3-dür m orta böl 4. m orta da bərabərdir 12 və oksigen 32-dir, hidrogen də 2-dir. Bunlardan ortası alınıb 12. Bunları pucaq meşət eləyəcək. Burada 12-dən 2 çıxanda eləyəcək 10, 32-dən 12 çıxanda eləyəcək 20. Yəni 1-in 2-yə nisbəti. O deməkdir ki, oksigen 1 nisbətində olacaq. Hidrogen də 2 nisbətində, yəni hidrogenin Həcmi oksigendən 2 dəfə çoxdur. Yəni birinci baxaq, bunlar bərabərdir, bunu götürməyəcək. Hidrogenin həcmi oksigendən 2 dəfə çoxdur, ikini götürəcək. Sonra 3-cüyə baxırıq, o hidrogenin həcmi oksigendən 2 dəfə çoxdur, bunu götürəcək. Sonra burada da 5-ci də 4-cüdə yox. 4-cüdə yox, amma 5-ci də 2 dəfə çoxdur, bir də 5-cini götür. 2 3 5 Burda reaksiyanı yazaq. H2 + O2 alınır H2O. Və baxırıq ki, 100 millili hidrogen olub. X millili də oksigen olub. Və 50 milli artıq qalıb. Biz bilirik ki, hidrogenin hamısı reaksiya girib. Yəni 100 millinin hamısı reaksiya girib. İstəyirsiniz burda yazın reaksiyanı və üstündə tənasıb qurun ki, 100 milliyə nə qədər oksigen reaksiya girib. 2-yə də 1 Bağlıqçı 50 millidir. 50 milli reaksiyaya sərf olunandır. Və başlanğızdan da bax bu da başlanğız qatlıqdır. Başlanğız həcmdir daha doğrusu. X-dan 50 girib və 50 da artıq qalıb verir burada. Deməli bu 50 ilə bu 50-ni toplasaq başlanğıcı ala bilərik. Başlanğızım 100 millidir. Onda tapdıq əvvəlki əvvəlki qarışıqda 100 milli olacaq hidrogen 100 millil oksigen. Oksigenin həcm payı bərabər həcmdədirsə, onda 50%, 50% olacaq. Cavab 50%. 89-a baxaq. Yenə də reaksiyanı yazırıq. Əmsallaşdırırıq. Başlanğıc həcm 50 millil oksigendir. Və amma x bilmirik nə qədərdir. Fikir verin oksigendən artıq qalmayıb ə reaksiya sərf olunan 50-dir. Və mən burada reaksiyanın üstündə yazıram 50 milliyə görə nə qədər hidrogen reaksiyaə girib? 1-ə 2. X-də bərabərdir 100. Deməli 100 reaksiyaə girib. <coughs> Mənim də artığım qalıb H2-dən artıq qalıb 50. Deməli bunları toplasam başlanğıcı ala bilərəm 150. İndi mənə nə deyir? Oksigenin həcm payı Ameqa e, oksigen bərabərdir. Əvvəldə 50 idi. Ümumi əvvəlki qaz qarışığı 150 + 50 * 100 bərabərdir. Burada da 50 200, / 200 * 100. Edəcək 25%. 90-a baxaq. Qaz qarışığı verib CH4 və C3H8. Karbonlar, karbon atomlarının sayı AA-dır. Bunları bərabərləşdirmək üçün bura 3 üç yazıram, bura da 1 yazıram. Doğrudan da 3ü karbonun indeksinə vuranda A3 eləyir. Burada da 1 üçə vuranda A3-dir. Üç Qaz qarışığının orta molar kütləsini burdan asanlıqla tapa bilərik. EM orta bərabərdir 3*16 + 1*44 / 3+1 bərabərdir 48 + 44 / 4. Tapırıq 23 edir. 91-də də yenə eyni ilə üzərində yazacam. Atomların sayı eynidirsə, bunu 2 mol götürürəm, bunu 1 mol götürürəm. 2 * 16 + 1 * 28 / 2 + 1 = hesablayırıq 20 edir. 92-yə baxırıq. Qarışıqda protonların sayı 3N, qarışıqda neytronların sayı eynidir. Baxaq. CH4 və H2. Bilmirik neçə moldur? X mol, Y mol. Və baxırıq ki, əvvəlcə protonların sayına baxaq, proton. Bunun protonun sayı, protonun sayı karbonda nə qədərdir? Karbonda 6 dənədir. Hidrogendə 1 dənədir. Onda biz vursaq 6x + 4x = 10x tapdıq ki, protonun sayı 10x'dir. Bax, baxaq görəyik neytronun sayı nə qədərdir? Neytronun sayı da baxırıq ki, hidrogeni götürmürük, elə 6x'dir. Keçdik hid proton, ə, hidrogenə. Burda 2y-dir, çünki hidrogen 1-dir və neytronun sayı isə 12-dən 6 çıxırıq da burada ə, ona görə 6x-dir. Burada da 1-dən 1-i çıxanda 0-dir. Burda da 1-dən bir, 1 bir çıxanda 0 edir. Deməli neytron yoxdur hidrogenin. Və 3n nədir? protonu sayıdır. Yəni bax bunların sayıdır. 10x + 2y = 3n 6x da bərabərdir n. Deməli mən burada e n-in e n-in yerinə, yəni bax bunun yerinə 6x qoya bilərəm. Gəlin yazaq. 10x + 2y = 6 3 vur 6x 10x + 2y = 18x 2y = 8x y də bərabərdir 4x-ə. Deməli, burada y-in yerinə 4x yaza bilərəm. Və 4x yazandan sonra asanlıqla mən orta molyar kütləsini tapa bilərəm. Yəni M orta bərabərdir Bu x deildi. CH4 16 vur X üstəgəl bu da 4X-dır. 2 vur 4X böl X üstəgəl 4X axı e, mollardı. Yəni X-a fikir verməyin. Onsuz da axırda ixtisar olunacaq. 16X üstəgəl 2-ni 4-ə vuranda 8X böl 5X 4.8 edir. 93-cü sualda Bunların molları bilinmir. A, B, C bilmiriyinə qədərdir. Amma deyir ki, A + B + C = 4-ə, yəni qarışıqda molların sayı 4-ə bərabərdir. Sonra da deyir ki, qarışıqda karbonun mol sayı <coughs> karbonun mol sayı da bax budur 2A + 2B = 4-də. 2-ni mötərizə kənarına çıxartsaq, a + b = 2-yə. Gəlin bunu gətirə qoyaq burada yerinə. 2 + c = 4, c də bərabərdir 2. Deməli heliumum 2 moldur. Onda 2 * 4 = 8 qram edir. 94-də də yenə eyni ilə a b c-dir. Burada a / b + c = 3.6 Burda karbonun mol sayıları 3a + 3b = 3.6. a/b hər tərəfi 3-ə ixtisar etsək 1.2-dir və burda a/b-ni yerinə qoysaq + c = 3.6. c də bərabərdir 2.4. Deməli helium 2.4 moldu. Onu da 4-ə vuranda 9.6 edəcək. 95-ci sualda əslində çox sadədir. Yəni nu1 ilə nu2-ni yerinə qoymağa ehtiyac yoxdur. Burada əvvəlcə 1 molla 1 mol tapırıq. Məsələn, baxırıq ki, baxırıq ki, nu1 H2-dir, nu2 də ikisini də bərabər götürürük. 1 mol H2 1 * 2 birinci dən söhbət gedir. Üstdə gəl 1 vur 16 böl 1 üstə gəl 1 bərabərdir. 18 böl 2 bərabərdir 9. 9-u tapdıq. Burada hidrogen 2 qramdır. 9 yazırıq ortaya, bu da 16. Əgər 2 qram ilə 9 qram arasındadırsa, onda hidrogeni çox götürmüşük. Yəni Nu1 böyükdür Nu2-dən. Yəni bu şərtdir. Bu həmişə belə olur. Əgər 9 qram ilə 16 qram arasıdırsa, onda belə çıxır ki, CH4-ü çox götürmüşük. Yəni Nu2-ni. Onda Nu1 kiçikdir Nu2-dən. Bizə nə deyir? Bizə deyir ki, Nu1 böyük olsun Nu2-dən. Yəni 2 ilə 9 arası. O da 7-dir. Onda 1-ci A düşür. 7. İndi keçdik ikinci şarta. İkinci şərtdə yenə də bərabər götürürük. Mütləq bərabər götürməliyik. Yoxsa alınmayacaq. Yəni yerinə qoymaqla heç bir nəticəyə nail olmaq olmayacaq. Və baxırıq, nü1-nü3-ü bərabər götürsək 1 * 28 + 1 * 32 / 1 + 1 = edir 30. Onda baxırıq ki, 1 28 yazırıq, 1 30 yazırıq. Bir də 32 yazırıq. Əgər 28-lə 30 arasıdsa, onda new birimizi böyük götürmüşük. Əgər 30 ilə 32 arasıdırsa, onda new birimizi kiçik götürmüşük. Bizə lazımdır ki, new birimizi böyük götürək. Onda belə çıxır ki, 28-lə 30 arasıdır. O da olacaq 29. Yəni 2-yə de keçdik üçüncüyə. Üçüncüdə də yenə bərabər sayı götürürük. 1 * 16 + 1 * 28 böl 1 üstdə 1 bərabərdir. Bu deyir 22. Onda 16 22 28. Bizə deyir ki, nü 1 böyükdür nü 2-dən. Yəni bax bax bu böyük olmalıdır. Bunu çox götürməliyik ki, 16 ilə 22 arası alınsın. 16 ilə 22 arası da hansında alınacaq? Yəni hansı rəqəmdir? Bu olacaq 20 20 və 17. B və C